Astroloqların fikrincə, aprel ayının gəlişi ilə bir çox bürclərin bəxti açılır. Gələn ayın ən şanslı olan 4 bürcü nümayəndələr maliyyə məsələlərində çox şanslı olacaqlar. Gələn ay həm işdə, həm də eşqdə şanslı olacaq 4 bürcü təqdim edirik. Buğa. Aprel ayında buğalar maliyyə məsələlərində çox şanslı olacaqlar. İnvestisiyalarından yaxşı gəlir əldə edə bilərlər. Bununla belə, onların xətlərə fikir verməli, büdcələrini yaxşı idarə etmələri vacib olacaq. Aprel həm də buğalar üçün şəxsi münasibətlərin müsbət inkişaf edəcəyi dövr olacaq. Şir. Şir bürcü üçün aprel ayı müsbət maliyyə inkişafları gətirə bilər. Gözlənilməz fürsətlərlə qarşılaşa və bu fürsətlərdən yaxşı istifadə etsələr faydalana bilərlər. Apreldə şirləri sevdikləri ilə birlikdə xoş günlər gözləyir. Tərəzi. Aprel ayı tərəzilər üçün də maliyyə cəhətdən sabit bir dövr olacaq. Gəlirləri artıra bilər və qənaətdə uğurlu addımlar ata bilər. Oğlaq. Aprel ayında oğlaqlar maliyyə məsələlərində diqqətli olmalıdırlar. Onlar gözlənilməz xərclərdən qaçmalı və büdcələrini nəzarətdə saxlamalı ola bilərlər. Lakin aprel oğlaqların ayı olacaq desək yanılmarıq. Onların həm ailə, həm də maddi məsələlərdə bəxtləri gətirə bilər.